Bu da Tanrının möcüzələrindən, qanın hikmətlərindəndir. Hər nəslə xüsusi, fərqli bir qabiliyyət nəsib olur. Hər nəslin içərisində hökmən bir-iki nəfər tapılır ki, şəcərənin yaddaşını hafizəsində dəqiq saxlayır. Qohumların əksəri birinin digərinə necə qohumluğunun çatdığını çox vaxt belələrindən soruşurlar. Ən heyrətli olansa yaradıcı yaddaşdır. Birində səs varsa, ondan sonra gələn övladlara da keçir. Birinin rəssamlığı varsa, balalarından hansıları ya ən azı hansısa, hökmən ya rəssam olur, laf bədəyaxda diqqət çəkən əl qabiliyyəti ilə seçilir. Ya biri ilhamdan yarıyıbsa, şair yaxud yazıcıdırsa, o qələm vərdişləri də qanla övladlara ötürülür. Gözümüzün önündə Azərbaycanın o qədər belə sənət sülalələri var ki, Hacıbəylilər, Bakıxanovlar, Mansurovlar, Adıgözəlovlar, Bədəlbəylilər, Kələntərlilər, Talışinskilər, Əlverdibəyovlar, Mustafazadələr və neçə-neçə başqaları. Elə xanəndə Ağabala Abdullayevgilin nəslində də belə olub. Ağabala ustadın atababalarında da səs varmış. Ancaq həmin səs xanəndəlik səmtə yönəlməyibmiş. Uzaq başı elə ev eşikdə, dost-tanış arasında zümzümə ilə bitərmiş. Amma tali qapı açır və Ağabala Abdullayevin avazı yönəlir böyük sənət sarı. O çevrilib olur Azərbaycanın ən məşhur xanəndələrindən biri. Ağabala Abdullayev Azərbaycanın ən ötkün xanəndələrindən, ən şirin avazlı müğənnilərindən olmağına oldu. Amma onunla elə bulağın da gözü açıldı. Coşqun çaylar daha yer altında axmaqda davam eləmədi. Ağabala Abdullayevin oğlanları Zöhrab da, Nizami də, nəvəsi və adaşı Ağabala da musiqiyə, sənətə peşəkarlıqla bağlandılar. Bu səs, ustad Ağabalanın illərin arxasından gələn bal kimi şirin avazıdır. Başqalarının oxumadığı, unudulmuş bir el havasını oxuyur. Bəlkə də həmin nəğmə başqa oxuda heç bu cür diqqət çəkməzdi. Fəqət Ağabala Abdullayevin saysız gözəllik və şirinlik çalarları ilə dolu səsi bu nəğməni olduğundan da gözəl etməyi bacarıb. Onun qəlbə yatan ləhni, adidən adi kəlmələri və deyişləri də dağ havası, ulaq suyu kimi cana yatan eləyir. Nə heyif ki, Ağabala ustadın yüzlərlə belə oxusu Qarabağın, Şirvanın, Muğanın toy düğünlərində, aylı ulduzlu axşamlarının qəribliyində əriyib itib, lentin, valın yaddaşında qalmayıb. Elə bu nəğmə də ustadın tək-tək yadigarlarındandır ki, onun böyüklüyünün daha bir ifadəçisinə çevrilir. Neçə yol dinləyirsən, doymursan. Vətən dalğası, eloba ruhu ilə ləbələbdir bu səs. Ağabala kişi Bakıya gələndə özünə yer tapmırmış. Bakıda bir-iki gecədən artıq qalmağa səbri çatmırmış. Deyirmiş ki, elə bil buralarda nəfəsim çatmır. Və görünür, haqlıymış. Onun gücü də, məlahəti də, şirinliyi də, yəqin elə doğma kəmkəsəyin havası suyu ilə bağlıymış. Gəstik, çıxdıq biz yeylayqa gəlmədik. Namar dağlı birin səfa gəlmədik. Aman, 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 birə gəlmədik. Orda
Ondan köçtük bas bulağa gelmedin. Lan var dolu dil sapaya gelmedin. İndiki kimi hatırlayıram. 1975-ci il idi, tələbəydim. Çox istəyirdim ki, Ağabala Abdullayev haqqında verdiş hazırlayım. Füzuli şəhərindəki ev telefonunu tapdım. Nömrəsini sifariş etdim. Başladım gözləməyə. O vaxtlar belə idi. Dərhal telefonun dəstəyini götürüb istədiyin yerlə əlaqə yarada bilmirdin. Rayonla danışmaq üçün gərək qabaqcadan sifariş verəydin. Mən də sifarişimi etdim və 2-3 saat sonra rabitə qovşağından zəng oldu ki, buyurun, danışın. Hal-əhval tutandan sonra istəyimi dedim. Ağabala Abdullayevi Bakıya, studiyaya dəvət etdim. Qayıtdı ki, Abala, mən oralara gəlmirəm axı. İmkanım varsa, sən gəl Füzuliyə, qonağım ol. Nə söhbət deyirsən eləyək. Amma gəlməmişdən gününü, saatını xəbər ver ki, oğlum Nizamini göndərim, çıxıb avtobusu qarşılasın. Ustad Ağabalanın özünə xas bir oxuma yolu vardı. Elə bir oxu tərzi ki, başqa heç kəsə bənzəmirdi. Amma Ağabala Abdullayevə bənzəmək istəyənlər çox idi. Teymur Mustafayev də təzə başlayanda ifasını Ağabala boğazları, Ağabala nəfəsləri ilə bəziyərdi. Sonralar Teymur da, Ağabalıya oxşadaraq oxuyan başqaları da həmin vərdişi tərk etdilər. Çünki bunu gördülər ki, onsuz da Ağabalanın etdiyini ondan daha yaxşı etmək mümkün olmayacaq. Və çalışdılar ki, hərəsi öz yolu ilə irəlləsin. Başlanğıcdan uğurları isə bu idi ki, onlar xeyir duanı Bişkin ustadın, Ağabala Abdullayevin avazından almışdılar. Həmin Nəcib xeyir dua ilə Ağabala ocağının müğənni övladları da öz yollarını tutub getdilər. Və bugün böyük xanəndənin nəvəsi həm də adaşı balaca Ağabala Abdullayev oxları ilə həm də müqəddəsdən müqəddəs bir arzuya doğru irəlləyir. Hamımızın ən vacib diləyinə doğru. Babasının, Ustad Ağabalanın qarış-qarış gəzdiyi doğma Füzulinin, gözəl Qarabağın yağlardan təmizlənəcəyi xoşbəxt günlərə doğru. Vətən üçün keçər canan, canım da can olan insan. Hər əmrinə hazırıq biz, Cənab Ali Baş Komandan. Zəfər yolu ağır çətin, zabit cəsur əskər mətin. Zəfərim bu məmləkəti, ant yerimi